İyunun 13-də Xəzər rayon icra hakimiyyətinin və Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının birgə təşkilatçılığı ilə 15 iyun Milli Qurtuluş gününə həsr olunmuş tədbir keçirildi. Tədbir ümummilli lider Heydər Əliyevin müstəqilliyi qorumaq onu əldə etməkdən daha çətindir. Azərbaycan dövlətinin rəhbəri kimi əminliklə deyə bilərəm ki, bugün Azərbaycanın müstəqilliyini qorumaq və əbədi saxlamaq mənim öz canımdan qat-qat artıqdır fikirlərini əks etdirən filmin nümayişi ilə başladı. Film haqqında fikirlərini media mənsubları ilə bölüşən Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov bildirdi ki, film Ulu Öndər Heydər Əliyev ölkənin ağır durumdan xilas etmək yolunda fəaliyyətinə həsr olunur. Film qısa bir Heydər Əliyevin sözlərlə ki, müstəqilliyimizi qazanmaq nə çətindir, onu saxlamaq da ondan da çətindir. Yəni bu mövzuda bir film oldu. Həqiqətən də müstəqillik, biz bilirsiniz ki, 91-ci ildə biz müstəqillik qazandıq və onu saxlamaq bu 93-cü ilə qədər nə qədər çətin oldu. Artıq bizdə qarşı durma, vətəndaş qırığı bir qeyd etdiyim kimi və bunu saxlamaq çətin idi. Məhz Heydər Əliyev kimi şəxsiyyət, mübariz bir siyasətçi bunu saxlaya bildi. Və bu da onu göstərir ki, həmin filmdə təxminən o mövzuda gedir və Heydər Əliyevin qətiyyətliyi, Heydər Əliyevin apardığı siyasət və əsas məqsəd də əldə etdiyimiz müstəqilliyi qoruyub saxlamaqdır. Tədbiri giriş sözü ilə açan Xəzər rayon icra hakimiyyəti başçısının birinci müavini Vaqif Həsənov bildirdi ki, Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə xalqın təkidli tələbi ilə yenidən siyasi hakimiyyətə qayıtması Azərbaycanı olduqca ağır bəlalardan xilas etdi. Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov bu il 100 illiyini qeyd etdiyimiz Azərbaycan Xalq Cümhuriyyətinin çətinliklə əldə etdiyi, lakin o dövrdə göstərilən təzyiqə tab gətirməyərək saxlaya bilmədiyi müstəqilliyimizin aradan uzun illər keçdikdən sonra yenidən, bu dəfə əbədi qazanılmasının tarixi əhəmiyyətindən danışdı. Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə 15 iyun Milli Qurtuluş gününün Azərbaycanın tarixində tutduğu önəmli mövqeyindən söz açaraq diqqətə çatdırdı ki, bugün Azərbaycanın sürətli inkişafının əsasında bir mənalı olaraq Ulu Öndər Heydər Əliyev siyasət dayanır. Azərbaycanda 91-ci ilin 18 oktyabr tarixində müstəqil yaxdı qəbul olunmasına baxmayaraq müstəqilliyin atributlarından söhbət gedə bilməzdir. Azərbaycanda müstəqil dövlətin müstəqil ordusu olmalıdır, müstəqil bayrağı olmalıdır və bütövlükdə Azərbaycan dövləti müstəqil ölkə kimi dünya birliyinə artıq inteqrasiya proseslərində fəal iştirak eləməlidir. Amma çox təəssüflər olsun ki, o dövrdə hakimiyyətdə olan insanlar bunlara haqla atmışlar və yalnız və yalnız hakimiyyət uğrunda mübarizə, vəzifə uğrunda mübarizə, ölkəni talan etmək, insanları məhv etmək və insanların hüquqlarının davamlı və sistemli günü-gündə hər gün pozulmasının biz şahidi olurduq. Heydər Əliyevin gəlişi tövlükdə ilk növbədə Azərbaycanda siyasi sabitliyin bərqərar olmasına yönəlmiş kifayət qədər uğurlu tədbirlər həyata keçirildi. Azərbaycanda iqtisadi inkişafla bağlı lazımlı qərarlar verildi və mən xüsusilə mart hadisələrini, oktyabr hadisələrini xüsusilə qeyd eləmək istəyirəm. Amma bütün bunlara baxmayaraq Heydər Əliyevin qətiyyəti, Heydər Əliyevin cəsarəti, Heydər Əliyevin dövlətçilik təcrübəsi bütövlükdə xalqına, dövlətinə bağlılığın bir nümunəsini ortaya qoyaraq öz canını fəda etdi, bütövlükdə bu çətinliklərə sinə gəldi və Azərbaycan dövlətini qorudu, Azərbaycan dövlətini müstəqil dövlət kimi ayaq üstə qaldırdı və beləliklə Azərbaycan dünyanın möhtəbər təşkilatlarına, beynəlxalq təşkilatlarına və dünyanın aparıcı ölkələrinin əməkdaşlığı etməyə başladı. Xəzər rayon Həmkarlar Təşkilatının sədri Həzərxan Əbilov Ulu Öndərin Azərbaycan tarixindəki əvəzsiz rolundan danışaraq qeyd etdi ki, 1993-cü ildə ümummilli lider Heydər Əliyev öz xalqının ən çətin məqamında onun səsinə səs verərək Azərbaycanın dövlət müstəqilliyinin dönməz və əbəd olmasına təmin etdi. Tədbirin sonunda Xəzər rayonunun ictimai işlərində fəallıq nümayiş etdirən bir qrup gənc mükafatlandırıldı. Tədbir bədii hissə ilə davam etdirildi. Şəfiqə Dadaşova, Nurlan Məlikzadə, İki Sahil TV.